Kim deyir ki, evdən çıxmadan pul qazanmaq olmur? Online biznes bugün həm dünyada, həm də Azərbaycanda aktualdır. Yoji Group 52 illik tarixi olan dünyanın tam 63 ölkəsində fəaliyyət göstərən beynəlxalq və güvənilir şirkəti ilə əməkdaşlıq edir. Yoji Group komandasının öyrətdiyi bu yeni iş sistemi sayəsində yüzlərlə xanım artıq azad sahibkardır. Evdar xanımlar və ya ikinci iş istəyənlər burada çalışaraq həyat şərtlərini dəyişə bilərlər. İndi sizi bu komanda ilə tanış edək. Bu bizik. Günü gündən böyüyən və onlarla insanın həyatını dəyişən Yoji Group komandası. Kim təxmin edə bilərdi ki, 2 il yarım bundan əvvəl yaranan proyektimiz bu qədər insana qazanmağa kömək olacaq. Üstəlik tam təhlükəsiz və onlayn. Əvvəl çoxlarımız üçün bu mümkünsüz, hətta gülməli görsənirdi. Özün üçün işləmək, sıfırdan öz biznesini başlamaq, amma biz ilk addımı atdıq. Düzdür, biz qorxurduq. Yaxınlarımız və ətrafımız bizə inanmırdı. Amma əsas odur ki, sən özün etdiyin işə inanasan. İndi isə faktlar bizim yerimizə danışır. Bizim proyektin köməkliyi ilə bir çox insan həyat səviyyələrini dəyişdilər. Şirkət hesabına səyahətlərə yollandılar, dostlar qazandılar və müstəqillik əldə etdilər. Biz hamımız bilirik ki, bir insan səhv edə bilər, amma yüzlərlə, minlərlə insan yanıla bilməz. Siz soruşacaqsınız ki, bu qədər insan nə ilə məşğuldur? Yoji Group komandasında işləyərək, menecerlər yeni gələn insanlara hazır plan ilə işi və eyni anda pul qazanmağı, premiyalar almağı öyrədir. Üstəlik, siz bu biznesi gələcək nəsillərə ötürə bilərsiniz. Bizim menecerlər yeni işçiləri mütəxəssislərə çevirməyə çalışır. Biz sizi Yoji Group komandasına bu imkanları əldə etməyə çağırırıq. Biz bura arzularımızı reallaşdırmağa gəlmişik, amma həm də bizim kimi qadınlara öz arzularına çatmağa köməklik etmək istəyirik. Sən də arzularını və məqsədlərini reallaşdırmaq üçün birinci addımı at.